Qonşusunun evindən külli miqdarda qızıl oğurladı. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba Regional Qrupundan Muğan TV-yə verilən məlumata görə rayon polis şöbəsinə rayon ərazisində oğurluq olması barədə məlumat daxil olub. Polis əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. Zərər çəkmişə məxsus evdən ümumi dəyəri 2850 manat olan qızıl ziyniyyət əşyaları oğurlandığı müəyyən edilib. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində əməli törətməkdə şübhəli bilinən rayonun Qəçrəş kənd sakini əvvəllər məhkum olmuş Elnur Mirzəyev saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman psixotrop maddə olan metamfetamin aşkar olunaraq götürülüb. Faktla bağlı Quba rayon polis şöbəsində cinayət işi başlanılıb. Məhkəmənin qərarı ilə həmin şəxsin barəsində həbs qəti imkan tədbiri seçilib.